Piyaniyer teşkilatının 40 yıllığına hasredilmiş tenteneli gece. Piyaniyerler sarayının musiki ve reks derneklerin iştirakıyla konser. Sirk artistleri Piyaniyerler sarayında. Kırmızı bayrakları getir. Bu saat. Lampalar düzelt orada. İşiniz nece gidiyor şahlar? La teala. Çok yakışır. Elda! Buradayım Reşit. Bu saat çırağımı yokluyorum. Şehirler elektrik hattından aç. Bu sahada çarım Reşit! Peçe bak! Çırağımı yokluyorum! Şehirler elektrik hattından aç! Bu sahada çarım Reşit! Peçe başla! Yok, mentiyorsuz olmaz! Gelin onu gözleyek! Niye gözleyek? Özüm bacarım! Vakt azdır! Orada bir şey səhv salmam sanki? Mən səhv salaram! Mən hər şeyi əsli monitor kimi bilirəm! Lovğa adamdan hiç hoşum gəlmir! Lovğa kimdir? Kim olacaq Eldar? Səninlə nə danışım? Rəşid, ver ışığı! Bu saat! Diqqət! Vay, şeyler ne yalan! Bakın görürsünüz! Ne olur? Güneşdi, ora bak, ora bak! Eldarın dışıdı! Axı ne var? Burada məftul! Ne məftul? Əriyib yapışıb, koparda bilmirəm! Sen onu açmışsın ki? Açmışdım, ama o! Onu külək yenə də yapışdırıb! Bu da mankörmüş, küləyi yapışdırıb! İndi biz şansı nə inəcəyik? Hələ lovqalanırdı da, hər şeyə asıl mankör kimi bilirəm! Eh, fərsiz! Şəhətlər körlandın! Ya, vuruldu! Uşaqlar, ara baxın! Xalq artisti Mövsün Ağayev gəlir! Salam uşaqlar! Salam! Şəhərləriniz qiyamətdir, ancaq niyə onları gündüz yandırırsınız? Təqsir ondadır. Mövsün dayı, xoş gəlmişsin. Mən bura tək gəlməmişəm, məni ilə başqa bir qonaq da gəlib. Qonaq? Kim? O kimdir? Məşhur sehirbaz, İyo Kiyo. İyo Kiyo? İyo Kiyo? Bəli. Bəs o anı? Mən buradayım! Salam, əziz dostlarım! Salam! Piyaner təşkilatının 40 illiki münasibətilə Moskva piyanerləri, siz Azərbaycan piyanerlərini təbrik edir və hamınıza dərslərinizdən müvəffəqiyyətlər arz edirlər. Sağ olun! Bu da onların sizə göndərdiyi hədiyyələr. Baxın! Götür! Bax, bu sənin! Bu da sənin! Bu da sənin! Al! Bu da sənin! Bu da sənin! Al! Sizdə Rəşid Mirzoyev kimdir? Mənəm! Sən? Yuri Şişkin Moskvadan sənə hədiyyə göndərib! Nə hədiyyə? Bu saat görərsən! Ha? Bu fanarı Yuri özü qayırıb! Çox sağ olun! Orada çalan kimdir? Yok yok baba, sarayımızda məşq edir. Məşq edir? Ooo, bu çok maraqlıdır, baxmaq istəyirəm. Bəh, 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 gözəl sarayınız varmış. Yok yok baba, özünüz bəzəmişik. Özünüz? Kıyamet kılıncı oynadılar.
Sağ olun dostlarım, bu misilsiz tamaşadır. Sizin maharetiniz hakkında bütün piyanerler için danışacağım. Sağ olun balaca dostlarım, siz beni çok sevindirdiniz. Herçen de piyaner için biraz kocayım ama bu bayramı sizinle geçireceğim. Yok yok baba, Fox'u da göstereceksiniz. Elbette göstereceğim Besnece. Benim dostlarım, siz hoşbaxt zamanda yaşayırsınız. Böyle bir şeyin hayatı geçmişte uşaqlar yalnız hayallarına getirebilirdiler. Esirlerle hükümdar hanların meskeni olan sarayda genç piyanerler yubiley bayramı geçirirler. Bu misilsizdir. Eğer o hanlardan biri indi bu demdestgahı görseydi, hirsinden gömce göğererdi. Yok, o bu kovuk gibi patlardı. Ali? Bir de, bir de. Bir de Ali. Ali? Bir de. Ali? Uşaklar, helalik dersli. Götürün. Yaxşı. Uşaklar, ona bak. Bura koy, bura. Ya ora bak. He, uşaklar, kalatım hoşunuza gelir. Böyle halat mı müzeyde görmüşem? Səhv verirsen, bu cür halat bütün dünyada tapılmaz. Bu lap qəşəy halatdır. Gözgü, yok ol! Axı bu halatda ne var ki? O, eğer bilseydin bu halatda necə sehirli qüvvə var? Sehirli qüvvə? Sehirlidir. Yok yok baba, xahiş edirim, söyle. Yok, bu büyük bir sırrıdır. Biz onu hiç kime demərik. Piyaner sözü veririk. Piyaner sözü, elə isə razıyam fındıq boru. Kulağa. Gidin oraya. Asrımızdan çok uzak zamanlarda bu halatı Hindistan'dan meşhur cadugar Bıkara Ada getirmiş. Bu adı işitmişsiniz? Yok. O büyük cadugar 1000 kilometre uzaktan görüp eşidirmiş. Aha bu necə olabilir? O zaman ne telefon ne de televizor vardı. Doğrudan ha, o bunu necə bacarırmış? Dayan. Axı Bıqara da cadugardı, bu isə az şey deyil. Hə, başa düşürəm. Siz mənim fikrimi azdırmaq istəyirsiniz? Yox. Yok, qoca olsa da zehrini o qədər itirməyib ki, siz onu yersiz suallarınızla çaşdıra biləsiniz. Baxız, xalatın yaşıl üzündə gümüş balıq, qırmızı üzündə isə qızıl balıq var. Sehirli qüvvə də elə bu balıqlardadır. Əgər xalatın yaşıl üzünü geyib, bu tilsimi oxusanız, Ayravana, Ayravana, Çandrika, Çitrakuta, Çitrakuta, İşvara. Xalat sizi o saat keçmiş zamana aparar. Sonra isə tilsimi tərsinə oxuyan kimi, xalat sizi dərhal yenə də zamanımıza qaytarar. Bəs xalatın o biri üzündəki qızıl balıq nə üçündür? Gələcəyə getmək üçün. Əgər xalatın qızıl balıqlı qırmızı üzünü geyib bu tilsimli sözləri desəm, Amaravati, Amaravati, Çandrika, Kintamani, Kintamani, İşvara, xalat səni gələcəyə aparar. Necə maraqlıdır? Gələcəkdən qayıtmaq üçünsə, haman bu tilsimi də tərsinə oxumaq lazım. Elə şey ola bilməz, yöki o baba, siz bizə nağıl danışırsınız. Hə, nağıl deyirsən, al özün yoxla. Piyaner və seyirli xala, axı bu da gülməlidir. Gülməlidir? Bəlkə sən qorxursan, ha? Gizlətmə. Yox, mən qorxmuram. Elə isə al, gey. Xalatın içində o itib batar. Ay, qocalıq yaman şeydir. Yadımdan çıxdı deyim ki, ziyahətə getmək üçün bu seyirli xalatı kim geysə, xalat eyninə münasib gələr. O deməli ölçsüz. Görünür elədir. İndi sən sehirli xalatda səyahətə getmək üçün hər şeyi bilirsən. Amma unutma ki, sehirli xalat adamı keçmişə və ya gələcəyə yalnız bir dəfə aparıb gətirə bilər. Yox, bu xalatın üstündə lap 100 dənə balıq olsa da, adamı o keçmişə və gələcəyə apara bilməz. Boş sözdür, indi sübut elərəm. O elə bilir ki, biz balaca uşağıq. Lap sənin əylümə tikilib ki, baxın. Ayravana, Ayravana, Çandrika, Çitrakuta, Çitrakuta, İşvara! Hürmetli
Han Hazretleri. Han? Min fersah yol keçir. Yoksa ben doğrudan da... Huzurunuzda baş eğmiş. Uzak ülkeden gelen tazirle... ...Han Hazretlerine merhamet istedim. Kulak asırım. Merhametli han. Uzak Xarəzmdən karvanla gələn tacirlər... Yel kimi çapıq... ...Dəvə kimi yorulmaq bilməyən... ...Ceyran kimi gözəl... ...Səmən dadı... ...Həşəmətli xanla qəbul etməyi xahiş edirlər. Belə xahişi həmişə yerinə yetirməyə hazıram. Ata baxmaq istəyirəm. Buyurun. Tacirlere bütün pazarlarımızda alver etmeye izin veririm. Kudretli Han Hazretleri! Kudretli Han Hazretleri! Göğün yedinci katında, müşteri, çayvan, mürrih, uteride ve nahit ulduzları... ...Taht-ı Seltenet için tehlikeli vaziyette asılı kalmışlar. Kül benim başıma, dilim söz tutmur. Mene karşı tehlike var. Eledir hükmüdar. Ulduzlar göydə dəhşətli hadisələr göstərir. Ölüm, ölüm hadisəsi! Bəsdir! Təlaş etmə, xan! Bax, Süleyman Peyğəmbərdən qalmış bir tilsimdə 777 əfsun yazır. Bunlar böyük hökmüdarı bütün belalərdən hifz edər. Düşmanlarını isə taun, vəba və ishal xəstəliklərindən müftəla edərlər. Bu barədə baş vəzirin fikri nədir? Qudretli xan sağ olsun. Mən fikir dəryasına qərq olub düşünürdüm ki... ...Xan həzrətlərinin düşməninin əli ilə atılan ox... ...sarayın divarını aşıb, pəncərədən içəri girib... ...xanın oturduğu yerə sancılsa... ...bu balacalıqda tilsim... ...bu boyda oxun qabağını necə saxlaya bilər? Böyük hökmüdar, vəfalı nökərləri... ...geçib ağlar... Qoy bax, əmr et, kim cəsarət edib saraya yaxınlaşsa, dərhal başını kəssinlər. Onda təhdi səltənətin heç bir təhlükəyə düşar olmaz. Sərdar! Deyilənlər əmr et. Boş! Ardımca! Yaxşı məsləhətinə görə, ən am alacaqsan. Tacirlər gedə bilərlər. Sən öz keyfini pozma, bir nəfər düşməni azad bıraxmaqdansa... ...Min nəfər təsirsiz adamın başını kəstirmək heç də günah deyil. Köç, köç içəri yaramaz qoca! Bıraxın bizi, bizim heç bir günahımız yoxdur. Bırax bizi, bırax! Bizi hara aparırsın? Bırax! Babacan, baba! Babacan! Budur, eşidilməz cinayətlərə cəsarət edən qabarmış qul! Cinayətlərini sayın. Ədalətli xan, əvvəla o saray bal bağçasına girib. İkinci o murdar nəfəsi ilə bağçanın havasını zərriyib. Üçüncü o çirkli çarıqları ilə saray bağçasının torbağını tapdalıyıb. Dördüncü... Kifayətdir. Sən nə məqsədlə mənim sarayıma yaxınlaşırdın? Ədalətli xan, 50 ildir ki mən bu yolla hər gün sarayın yanından keçib işə gedirəm. İndiyə kimi mənə deyən olmayıb ki, buradan keçmək olmaz. Haa, deməli sən boynuğu alırsan ki, saraya qəsdən yaxınlaşırdın. Mən saraya yaxınlaşmırdım xan, yanından keçirdim. Söz! Özü axmaqlığı qoyma, yanından keçmək, yaxınlaşmaq ikisi de birdir. Əgər taksirin olmasaydı, gözətçilərim səni tutmazdı. Bu böhtandır xan, mənim heç bir günahım yoxdur. Eşidirsiniz, bu hayasız qoca yalandan deyir ki, mənim heç bir günahım yoxdur. Yox, babam yalan demir, o düz deyir, bak bunlar yalan deyirlər. Kes sesini! Yalancı koşanı atın zindana! Amandır xan! Ahı benim günahım yoktur! Nevelerime yazığın gelsin! Arxayın ol! Nevelerinin kaygısına kalan tapılar! Hazinedar! İçinde kul edip aparsak! Xan! Adamın vicdani olmalıdır!
Sen hana dert örgütürsen? Cellat, kes dilini! Zulmetmek, şerratmak murdar sıfatlardır. Üçünü de azın beleyler parçalasın! Lanete gelese! Dağılım Han, seni cinlerin kaderi... Bu kocanın kardeşidir! Senin ne ihtiyarın var? Cemaat! Bu ulduzların gösterdiği beladır! Sen hele bilirsen zulmünün kabağını alan tapılmaz! Donuzun biri donuz! Ne? Donuz? Korkmayın! Baba, bundan sonra siz azatsız! Korkmayın uşaklar, şimdi hiç kimse size dokunmaya cüret etmez! Ey merhametli cin! Bak seni! Ey göğden gelen melek! Baba, sehv edirsen, ben oğlanam, piyanerem! Ey oğlan piyaner! Sen bizi ölümden hılas ettin! Eğer sen beni Ademsen, adını de ki... Biz hemşe senin için Allah'a dua edeyim. Lazım değil baba. Gidek sizi yola salın. Gidek. Piyanar? O kimdir? Hardandır? Piyanar? Ah! Piyanar şüphesiz ifrit veya cin adıdır. Haklısın. Yoksa o zalim oğlu hükümdarı öz sarayında demezdi ki o... Donuzdur. Kes sesini, Allah'ın hoşuna gelmeyen heyvanın adını çekme! Eğer bu piyadar ifrittirse, korkarım bundan da pis hadise baş verir. Dayı bundan da pis ne olabilir? Görünür bu piyanar doğrudan da cindir. Belki de cinleri padişahdır. O istese bizi ite, eşeğe veyahut kurbağaya döndürür. Onda biz hükümdarımızı ne zemmet ederiz. Ahı biz de ona hüreriz veyahut kur kuruldarık. Belki o. Bak sen indiden ölürsen ki. Ölürüm. Belki o hanı donuza dönder. Yok. Mene ne diyorlar desinler, amma onu göndermesinler. Yani neye? Neye? Ona da. O murdar hayvana. Allah elemesin, Allah elemesin. Allah elemesin. Buraya gel! Bu piyanar şüphesiz nöker mökerin telefini saklayır. Onu saraydan bırakma olmaz. Vezir, gel onu bırak Aytan. Belki bu işi babaş vezir görsün. Yok, böyle mühim işlerde büyük hükümdarımız sana daha çok ümit bağlıyor. Vezir, sen git. Baş üstte. Koca köpek. Yakın gelin. Biz bilmeliyiz ki bu piyanar bura ne maksede gelip. Artık sık sık tanışmıyor ha! Düzdür büyük hükümdar. Uzun dil başa bela getirer. Hoş gelmişsen, sefa getirmişsen. Ya cin, kademin mübarek. Han hazretleri gelir. Onu canla başla karşılayın. Çekilin. Ya Mehdi sahibi zaman! Kademler ne kurban? Bak be. Siz neydiniz? Ya sultan işe yaptın. Eğilsiniz kurbanın oğlum. Bu ne işti? Kademlerine kurban, ey melek! Öpün! Ya ciller padişahı! Ben ciller padişahıyam! Bunu kim dedi? Ben adı bir piyanere! Nece? Adı bir piyanar? Bes ifrit değilsen! Elbette yok! He? Sende cadı kuvvesi yoktur! Ben cadıgar değilim! Ben... Tütün! Tütün onu! Bu yaramaz uşağın büyüyüp kim olacağını düşünende... ...adamın tükleri biz olur! Ya o böğmeyecek! Cellat! Ayanaaaar! Thank you.
şişe para. Yok, ben geleceğim. Saç dolu vezirler. Niye mübahis eğilirsiniz? Baş vezir olduğum için halat, bana çatmalıdır. Gel sesini koca kiraftar. Hünerin vardı piyanarın dalınca özün gedeydin. Sen bana bak diyorlar sen. Dur, dur, dur. Baba, baba, baba. Baba, baba. Bas, sakalım! Siz neredesiniz? Ha, ne var, ne olup? Dayanın, seherli halatı cırarsınız. Kan hazretleri, bu yaramaz uşağı diyor ki, bu halat sehirlidir. Sehirlidir, onu buraya ver görün. De görün bu halat senin için hardan ve bunun neyi sehirlidir? Onun sırrını hiç bak bilmeyeceksin. Ben bilmeyeceğim, Serdar! Açın ellerini. Oraba! Başa düştün? Ben hiç de demeyeceğim! Gelleyin! Bir! İki! İki yarım! Bir de iki yarım! Piyanar, mene yazığın gelsin, gel bu sırrı mene aç, yoksa halm boynumu vurdurar! Demeyeceğim. Demeyeceksen? Ona bundan da ağır işkence vermek lazımdır! Büyük hükmüdar, emret boynumu vursunlar, razıyam! Teki canım bu piyanarın elinden kurtarsın, o ölümden de korkmur! Hele seni ölmem sen! Onu buraya getirin! Açın ellerini! Piyanar, gel sen bana bunun sırrını aç, ben de sana büyük bir enam vereyim. Hazinedar, bir kise kızıl getir. Yani dolu kise? Ha ha, ağız bağız dolu, yok yok, iki kise. Koy Piyanar sakavetimizi görsün. Başta! Piyanar, görürüm sen akıllı yoklarsan. Ha, Piyanar! Ben hiç ne demeyeceğim! Yandırın halatı! Dayanın, yandırmayın! Diyerem, hamısını diyerem. Han, bu halatın kömeğiyle efsanevi ülkelere seyahat edip sayısız hesapsız servet getirmiyorlar. Halatı giyip bu efsunu okumak lazımdır. Çitrakuta, çitrakuta. Yok, yok. Koyunlar uzağa çekilsinler. Yoksa onlar halatın sirrini bilip onu oğlayarlar. Hiç onlara inanmak olar. Bir onların sifatına bak. Görmürsen tülkü kimi kulaklarını şekleyip, gözlerini halata necə zilliyiblər? He he, düz deyirsən, çekilin kenara! Çitrakudov, çitrakudov, festalsı necədir, he? İtin! Bismillah! İndi benim sözlerimi tekrar et. Çitrakuta, çitrakuta, işvara! Çitrakuda? Yok her şeyi! Çitrakuta, çitrakuta, işvara! Çitrakuda, çitrakuda, işvara! Ayravana... Ayravana gidiyor! Yok Ayravana, ayravana, çandrika! Ayravana, ayravana, çandrika! Uşaklar! Gözünüz üstünde olsun, halatı gizledip gelirim. Uşaklar, bir bakın, Rəşid özüyle teze bir artist getirip. Bu molladır. Yok, molla değil. Görmürsən əlində necə bahalı paltar var? Uşaklar, bu yəqin klondur. Səlim, indi o bizə fokus gösterecek, bak. İstəyirsən. Klon əmi, bizə fokus göstereceksiniz. He? Ne? Fokus edin! Sizi benim sarayıma kim bırakır? Ey ferdaşlar! Serdar, tutun bunları! Tutun! Artist böyle olar, adam laf korkur. Yok Şahla, bu artist değil, bu Doğruçu Xandır. Doğruçu Xan, bize sen gelek gelme. Rəşid, de görün bunu hansı tiyatrdan getirmişsin. Yok Petya, bu doğrudan da Doğruçu Xandır.
Ben onu keçmişten getirmişim. Başa düşürsünüz keçmişten. Ferraşlar, sen var! Tutun bunları, tutun! Benim vefalı vezir vekilim, hardasız? Sizi hükmüdar çağırır. Oyun beni olar, görün gözler necə qanla dolub, boynu necə qızarır. Hani tahtı tacim, hani vezir vekilim nökerlerim? Onlar hara dağılıp gidiblər? Ola bilmez ki bu bir deste yaramam uşaqdan korkup kaçırlar. Daha yere vezir vekilini aktarma, onlar hamısı geçmişdə qalmış. Bir daha bizim ölkəmizdə görünməyəcəklər. Kesesi! Kan harda nökerlerdi orada? Beni öldürürsem yaramam. Hey, özlü yaxşı apar bizim sarayımızda. Sizin sarayınızda? O harda sizin oldu. Ben ki onu size bağışlamamışam. Onu sensiz de bize bağışlayırlar. Şimdi biz özümüz buranın hanıyız. Siz? Avam ve bir savaş kurdular. Ay yazıklar. Hiç olmasa barmak hesabını öğrenin. Ben hele elifbanı demirem. Bu laf geride kalmışındandır ki. Şimdi bütün uşaklarımız mektepte okuyor. Bütün uşaklar mektepte okuyorlar. Kızlar da hepsi. Sen o kadar yalan falan danıştın ki, eğer bu saat sarayımda yokçular mübahsız geçirilseydi, sen şüphesiz galip gelirdin. Ben de seni sarayın boş telhe ederdim. Onda sen de benim şu dumbul çalıp şillak atardın. Bak böyle. Canım bırakın! Senin kümülere zamanımıza yer yoktu! Ne nasıl gelsin siz zamanınız? Perverdigara, niçin ben bu kurumuş dilimden çıtrak udav, bitrak udav diye diye bu piyanarın toruna düştüm? İndi tahtı seltenetimde rahat oturmuştum. Vezir vekilim de bana baş eğildi. Hakka basamı sakit ol, al su iç. He? Size şimdi icazı verin benim sarayımda eski üst yasasız! Çardın! İşlersiniz mi Sardın? Çardın bu sardıları! Tez olun! Çardın diyelim size! Çardın! Ah! Öyle! Öyle! Bu ne edin uşaqla? Deli oğlum deli! Bu ne bir avırçılığı? Deli! Deli! Milsoner! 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 Öyle! Günahım diyelim size! Ferraş! Tut bunları! Milçaner emi, o bizim bezelerimizi kırır! Aşağıya dışarıda tut bunları sensizlere! Vatandaş, hayküyü salmayın, senedilerinizi takdim edin! Ne? Senedilerinizi deyirem! Ha! Buyur! Süleyman peygamberin öz destek ettiğiyle yazılmıştır. Harda daimi yazılmışsınız? Vatandaş, bu ne tapmacadı bana verdiniz? Ne başı var, ne ayağı? Milçaner emi, ahı burada hiç ne yazılmayın. Vatandaş, gedeyim milis idaresine... Vatandaş ne oldu? Doğrudan han necə oldu? Hara qaçdı? O vatandaş deyil. Bəs kimdir? Xandır. Hansı xan? Əsl qədimdən qalma xan. Onu Rəşid keçmişdən getirir. Hə, hə. Hansı keçmişdən? Onu biz özümüz də bilmirik. Ola bilər 300 il bundan qabaq, ola bilər 500 il. Nə? Nə dedin? Siz mənimlə zarafat edirsiniz? Məni ələ salırsınız? Böyüyünüz kimdir? Mən. Familiyan? Mirzoyev. Adın? Rəşid. Protokol yazıb valideyninizi çağırarıq. Mən vəzifə başındayam, mənim üçün burada sırt düzəldirsiniz. Bir abırçılıqdır. Milisioner çox acıqlandı. Cavabını necə verəcəyik? Axı biz nəfis iş görmüşük. Gəlin tez xanı tutaq. Ay, tutdunuz ha! Unutmayın ki, sarayında bir bildirdiyim var. Eşitdiyiz? Xan bizi anladıb, biz gərək onu tutaq. Uşaqlar, saraya və parka axtarmalıyıq. Bu gizli yolları tapmalıyıq. Gedik xan axtara. Gidin! Kaç bizim destenin uşağlarını çağır. Birlikte hani tez taparız. Güzel.
lənətə gəlmişlər. Gör, mənim sarayımı nə kökə salıblar. Məşrin əyətini axtarın. Axtarın, axtarın. Mən sizə göstərərəm sarayımda necə ağalıq etmək olar. Bəlkə gedib, xanı mən özüm tutum. Dikkat! Dikkat! Danışır sarayımızın radyo qovşağı. Uşaqlar, xan qaçıb haradasa gizlənib. Hamınız onu axtarın. Hamınız onu axtarın. Xanın başmağı? Xainə bax, sarayı partlatmaq istəyirmiş. Aha! Bırak məni, bırak deyirəm sənə! Hiləgər tülkü şarı çıxdı. Amma özü yox ses kar oldu. Baxdardıq, ağacların altını, kolları yoxladıq, xandan bir əsər tapmadıq. Hə, hə! Orada da tapmadıq, elə isə sarayda gizlənib, gəlin. Biliriz uşaqlar, gəlin bağları xan görüb aramızı bozmayaq. Uşaq uzağa getməz. Arif haqlıdır, birazdan Peti uşaqlarla gələr, onda biz onu tez tutarıq, gələk. Mənim də gizdən baş oynayırsan? Peti hələ gəlməmişdir. Yox, hələ gəlməyib. Rəşid, bəs xalatı nə edək? Yox ki, o baba gəlib onu aparacaq. Amma gələcəyə getmək nə yaxşı olardı. Gəl uşaqlardan birini gələcəyə göndərək. Kimi göndərək? Eldarı! Zərifəni! Yox, Rəşidi! Kəmrədi! Yox uşaqlar, gəlsəniz Rəşidi göndərək. O bizim təcrübəli səyyahımızdır. Düzdür, Rəşidi! Rəşidi, Rəşidi! Rəşid, öyrən gör gələcəkdə futbol oynayırlar. Axı, bu kimə lazımdır? Sən azarkeş deyirsən. Rəşid, bir sualım da var. Öz-özünə balıq tutan qırmaq tapsan, hamımız üçün alarsan. Bir balıq ovçusuna bax. Bir də ki... Qoy başqaları da danışsın. Bir də...
Bir de gör orada elə dərs kitabı var ki, adam onu əlinə alan kimi dərsini əzbər bilsin. Mənə elə kitab lazımdır. Başa düşürəm, tənbəllər üçün dərs kitabı. Necə, mənim də sualım var. Görə Səidə. Gör orada nə cür konfetlər var. Ey konfet, bundan vacib suallar var. Mənə elə bu vacibdir. Şirniyyatçı olmaq istəyir. Yaxşı, yaz, yaz. Rəşid, düymə boylu radio qəbul edici gətir. Transistorlu olsun. Səhər səhər Pionerski Zorkaya qulaq asmaq istəsən, düyməni bas, buyur qulağa. Oynamaq istəsən, musiqini tut. Keyfin istəyən qədər oyna. Ley, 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 ley. Rəşid, bir balaca şişə boy dərmanı gətir. Eləsini ki, bir damcısını alma ağacına vuran kimi alma qarpız boyda olsun. Mən də ondan bir qaşıq içib pəhləvan olaram. Sonra bir barmağımla hamı uzu yıxaram. Mən də iki qaşıq içib sənə belə bir çırpma qalan ki, sən bağaxor olacaqsın. Yox, Rəşid, sən gəl bir dənə süni hava qayran maşın gətir. O nə üçündür? Necə nə üçün? Yayda buz üstə konki sürmək istəsən, maşını qoy cibinə, get dənizə. Düyməni bas, su donub buz olsun. Sür ki sürəsən, əgər çimmək istəsən, bir də bas, buz əriyib su olsun. Çim ki çiməsən. Yəh, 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 yəh. Uşaqlar, köməyə gəlin! Bu bir hal səsidir! Uşaqlar, köməyə gəlin, köməyə! Tez olun, bura gəlin! Lazımdır. Gəlin taxçanın qabağına məftul çəkək, tok buraxaq, xan qapıdan çıxan kimi... Lap qiyamət fikirdir. Gəlin şəng də bağlayaq. Elektrik zəngi də. Gələ, gələ. Budur, məftullar. Sizin olsun.
Teymur'ummuş. Allah hatırına beni kararlarına al, ölsen sen terörüme apar. Vay cin, cin! Necə olur ki, elə siz bakan ah kimi kaçır. Qoy qaçsın, uzağa gidə bilməyəcək. Hələ ki, fərraş, tut, cəllat, kes başını. Onu tutub yan bilirsin dərisini, ya da ki, dərxanaya apararlar. Yaxşı haramzada, bir də düşərsən əlimə. Uşaqlar, Rəşid çeyirli xalatı gətirdi. Rəşid, dilisini unutmamısan ki? Bu nə sözdür, onu mən zərb cədbəri kimi əzbərləmişəm. Demir görək. Amaravati, amaravati, Çandrika. Amaravati, amaravati, Çandrika. Kintamani, kintamani, şvara. Düzdür. Kintamani, kintamani, şvara, aycan, aycan. Rəşid az qalmışdı yadından çıxsın, al bu aparatı. Doludur. Lap doludur. Sağ ol. Qaytar, qaytar! Xalatı sizə qaytarım, yox. Mən bu saat bu xalatla gələcəyə gidəcəyəm. Orada vəfalı vəzir vəkilim də yanıma çağırıb, təzədən taxta çıxacağam. Sən əhsunu bilmirsən! Bəs əmrəvati, məmrəvati, şəndirikə səncə nə deməkdir? Uşaqlar, o əhsunu bilir, tez nərdivan gətirin. Xalatı ver! Bu saat mən xalatı! Gelme, gelme diyeyim sana. İndi bu saat sen elini senin yüzünü ben de yerim. Gel takoya. Yakın gelme yakın gelme diyeyim sana. Yakın gelme. Şallah ayaklarından çekil. Şandirik amravati yok. Amravati amravati şandirik. Uşaklar han geleceğe uçtu. Tez ol Rəşid, tez ol. Tez ol. Amaravati, amaravati, Çandrika. Kintamani, kintamani, işvara. Xalata nə olur? Heç nə. İndi ver, mən giyim. Al, giy. Amaravati, amaravati, Çandrika. Kintamani, kintamani, işvara. Yenə də heç bir şey. Dayan, dayan. Yadındadır, iyi okuyor baba, nə dedi? Xalat adamı yalnız bir dəfə keçmişə və bir dəfə də gələcəyə apara bilər. Doğrudur. Xan uçdu, xalat da öz seyirli qüvvəsini itirdi. Bəlkə xan heç gələcəyə getməyib. Axı xalat burada qalıb. Siz xalatı zorla dartıb saxladığınıza görə o burada qalıb. Amma ildırım, göy gürültüsü onu göstərir ki, xan gələcəyə gedib. Bəs indi necə olacaq? Bu nə işdir gördüm? Bu nə işdir? Uşaqlar, mən nə edim? Bütün təqsirlər məndədir. Təkcə məndədir. Bu nədir görürəm? Sən ağlayırsa... Yok, yok baba, bütün təhsillər məndədir. Axı, neynəmisən? Biz heç cür xanı tuta bilmədik. Dayan, dayan, sən nə danışırsan? Burada xan hardandır? Mən onu keçmişdən gətirmişəm. Niyə? Sarayı ona qaytarmaq üçün? Yok, yok, mən istəyirdim uşaqlara diri xanı göstərim. Ay, ay, bəs sən bilmirdin ki, xan hiyləgər və zalimdir? Kaş xalatı mən sizə verməyəydim. İyi ki o baba, gələcəyən adamlarına necə xəbər verək? Axı xan onlara zülm eləyər, başlarını gəzdirər. İyi ki o baba, necə edirik, bizə kömək edin. Yaxşı, səbr edin, razıyam. Mən xalatı yenə də sehirlədə bilərəm. Ancaq bilin ki, bundan sonra kim xalatda səyahətə getsə, başına böyük fəlakət gələr. Necə fəlakət? Bunu heç kəs deyə bilməz. Baxsın Səmin Ülç. Rica edirəm, az sentimi əvəz edəsiniz. Başdı. Amaravati, Amaravati, Çandrika.
da sehirlidir. Kim bu xalatda seyahat etmek istiyor? Mən istəyirəm. Mən də istəyirəm. Mən də istəyirəm. Mən də. Mən də. Mən də. Yox şahlar, razı olmaram ki mənim təqsirimə görə yoldaşlarım cavab versin. Mən özüm gələcəyəm. Haqlısan Rəşid. Əsl pioner, bax, belə olmalıdır. Al. Amaravati, Amaravati, Çandrika, Kintamani, Kintamani, İşvara! Xalata nə olub? Yöküyor baba, xalat işləmir! Qəribədir, bu xalata nə oldu? Deyin görüm xan, köküdür. Bəli, köküdür. Lap mövzündən kimi. Ey! Ay, bu böyük bədbaxlıqdır. Nə olub ki? Xan ağırlığıyla xalatın sehirli qüvvəsini aparıb... Ay, ay, ay! Onu yenidən sehirli etmək üçün... Rəşiddən başqa bir qız uşağı da lazımdır. Mən uçaram. Zərifə, sənin necə qəhrəman və cəsarətli qız olduğunu... ...ölkəmizin bütün pionerləri biləcək. Zərifə! Sağ ol, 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 sağ ol. Bunu bizden geleceğin piyanerlerine veresin. Amaravati, Amaravati, Çandrika! Kintamani, Kintamani, İşvara! Belki bu yuhudur. Yok, yok. Rəşid, gör bizim saray necə dəyişib. Əlbəttə, axı biz gələcəkdik. Bax, texnika belə olar. Bunun nəyi heyrətlidir? İşığı da, səsi də adi fotoelement verir. Sovet ordusu döyüşçüsünün böyük vətən müharibəsi dövründəki paltarı və silahı. Pionerlərin düzəltdikləri planer modelləri. Bu ki mənim modelimdir. Bax, qanadında imzam da var. Gör sənin modelin hara gəlib çıxıb. Şərqdə qadınlar üzlərini gizlətmək üçün əsrlər boyu başlarına örtdükləri çadıra və rübənd. Mənim nənəm də belə çadırı örtürdü. Mənim də böyük nənəm 8 martda çadrasını yandırmışdı. Pionerlərin 20-ci əsrdəki paltarları. Bura bax, paltarlarımız muzeydə qoyulub. Diqqət, diqqət! Danışır yer kürrəsi, danışır yer kürrəsi. Bax, bunu çəkmək lazım. Gör nə böyük televizyondur. Mərkəzi kosmodromda qoyulmuşdu. Bugün kosmik sarayda Güneş sistemi planetleri pioner teşkilatının belli öz faaliyet dernekleri büyük konsept verecekler. Uşaqlar, hanı kim görmüyor? Ben de görmüyorum. Ben de görmüyorum. Gelin dalınca. Xan, olmaya biz gecikmişik. İndi bəs neyik? Gəlin, gəlin. Mən zamanənin böyük hökmüdarı Əsədullah xan İbni Fərəzullah xan İbni Əmrullah xan Məğribdən Məşriqəcən uzanan bu təxti səlxələtli... Uşaqlar, inanmayın xana! O zalimdir! O istəyir təzədən feodal dövrü yaratsın! Sən nə danışırsan? Nə durmusuz? Qorxmayın! Tutun xanı! İnanın mənə! O hilə gəldi! O bura bizim əlimizdən qaçıb! Sənə nə olub? Heç muzeydə olmamsan? Bax, bu avtomat kukladır. Yaxın gəl, özün dəstəyə çevir. Dəstəyi tərsinə çevirmişsən. 73 nömrəli eksponat. Avtomat kukla, orta əsrlərin feodal xanı. Mühəndis heykəltəraş Bəhruz Əsgərovun işi. Avtomat kukla?
həqiqi xananı. Hə, hə, elə bunun kimi. Amma diri xan. Diri xan? Hə, hə, diri. Başa düşürəm. Uşaqlar, bunlar teatrla müzeyə qarışıq salıblar. Bula bağ oldu. Teatr əvəzində çaşıb müzeyə giriblər. Heç də çaşmamışıq. Xan hardasa buralarda olmalıdır. Aydındır. Xan yalnız getmişə qayıda bilər. Başa salın görüm, siz kimi axtarırsınız? Biz heç kəsi axtarmırıq. Sənin adı nədir? Rəşid. Bəs sənin? Zərifə. Bunu bizim piyanelər göndərir. Təşəkkür edirik. Sabah yoldaşlarınızla məktəblilər gecəsinə gəlin. Sabah? Onlar... Biz onları görməyəcəyik. Elə isə televideofonla danışın. Televideofonla? Yox, məsələ ondadır ki... Bilmirəm, sinətər, başa salam. Onlar çox uzaqdadılar. Televideofon üçün uzaq məsafə. Rəşid, bu ki gülünç sözdür. Yox, yox, siz məni başa düşə bilməzsiniz. Mən, siz... Başa düşə bilmərik, bu nə sözdür? Sən bizi nə hesab edirsən? Yox, elə deyil. Mən demək istəyirəm ki, bu mümkün deyil. Bizim uşaqlar sizinlə görüşə bilməzlər. Siz buradasınız, amma... Onlar bura heç nə ilə gələ bilməzlər. Bu nədir? Rəşid, məni zərif yerə bir yerdə çək. Məni də çək. Hamımızı bir yerdə çək. Yaxşı, burada durun. Qoyun arxanızda o təzə saray görünsün. Oradan təzə oldu, 2001-ci ildə tikilib. 2001-ci ildə? Əlbəttə. Bax belə. Çəkirəm. Bir də. Oldu. Rəşid, şəkillərimizi göstər bizə. Necə yərin göstər? Əvvəlcə yerə negativ çıxardam, sonra şəkilinizi çap edəm. Bu ki, Nuh ayamından qalma aparatdır. Sən nə deyirsən? Bu startdır, özü də sonuncu model. Rəşid, keç uşaqların yanına. Gözlə, qoy mən də durum. Rəşid, heykəl kimi donub qalma. Gəz, söhbət et. Zərifə, qızları qucaqla. Bax belə, gülümsən. Rəşid, gül-gülə dişlərini göstər. Yaxşı, yaxşı. İndi də ora bax. Rəşid, heykəl kimi donub qalma. Gəz, söhbət et. Zərifə, qızları qucaqla. Bax belə, gülümsən. Rəşid, gülgünə dişlərini göstər. Belə olar. Yaxşı, yaxşı. Ay, aman. Bu necə ola bilər? Nuh ayamından qalan aparatla çəkməsən, ola bilər. Bu qədimdən qalma aparatı isə muzeyə bağışla. Bunlar nə kitablardır? Dərs kitablarımızdır. Baxmaq olar. Niyə olmur? Sən mənə dəftər verdin. Foton mühərrikləri. Planetlər arası raketlərin quruluşu. Xahiş edirik bu kitabları bizə verəsiniz. Bəs sizinkilər hanı? Belə kitablarımız yoxdur. Elə isə götürün. Təşəkkür edirik. Bircə bu kitabları başa düşə bilsəydi. Başa düşərsiniz, onlarda çətin bir şey yoxdur. Siz bunların hamısını bilirsiniz. Məyər sən zəif şagirdsən. Bu nə sözdür, Rəşid əlaçıdır. Elə isə də görüm, Marsa birinci kim uçub? Bilmirəm. Ay oğlan, belə sadə suala cavab verə bilmirsən. Axı bu sualın nəyə sadədir? Rəşid, bir bura gəl. Bu nədir? Elektron imtihançıdır. Otur, qorxma. Ana dili. Uşaqlar, beş alın. Gördünüz, mən sizə demədim. Bədən tərbiyəsi. Rəsmi xət. Zərifə, niyə onu yalnız Hasan dərslərdən imtihan edirsə? Bəs fizikadan necə? O fizikadan sinifdə birincidir. Nə danışırsan? Onlar fizikadan təzə şeylə bilirlər. Otur, fizika. Uçuya bax. Kosmosu uçmaq. Sıfır! Rəşid, dur, imtihançı xarab olub. İmtihançı xarab olub?
İmtihan çıkarak olmuyor. Ne düşünüyor? Uşaklar niye yubanırsın? Aha bizim bugün Mars ekskursiyamız var. Tez olun gidelim. Mars ekskursiya? Elbette. Bizi de yaparın. Gidin uşaklar. Tenes bunu zeyde kal. Bak buraya oturun. Müellim gelir. Salam uşaklar. Salam eyvallah müellim. Növbetçi kimdir? Menem. Hamı yığılıp? Belli, iki nefere teze gelip. Haa, tezeler sizsiz. Adın nedir? Zarife Ağazade. Seninki? Mirza Evreşit. Paltarlarınız biraz kadim yanadır. Siz hiç Mars'ta olmuşsunuz? Hayır. Baktınız getirip, biz bugün bütün günü Mars'ta olacağız. Eyleşin. Kemerleri bağlayın. Keskin hareketler elemeyin. Bəs sürücü hanı? Budur. Bax, bu pult bütün uçuş zamanı gemini idare edir. Bunun için yalnız düğmeleri basıp, cihazların hareketine nezaret etmek lazımdır. Bir bakın. İndi qayışları açmaq olar. Qayışı var. Rəşid, ora bax! Zarifa! Uşaqlar, burada gülməli bir şey yoxdur. Adi çəksizlikdir. Yoldaşlarınıza köməkliyin otursunlar. Bu da bizimki kimi raketdir. Salam, Vasili Dmitriyeviç. Salam, eynimli müəllim. Siz öz yetiştirmeleriniz de hara belə? Yaxına, Neleriya. Bəs siz? Biz Mars'a. Yadınızdan çıkmasın. Bugün akşam saat 8'de məktəb müşavirəsi var. Çalışın, gecikməyəsiniz. Yaxşı yok. Xuda hafiz. Uşaqlar, indi biz ayın yer kürəsindən görünməyən hissəsi üstündən keçirik. Kim ayın bu hissəsi haqqında ətraflı danışar? Rəşid, sən danış. Otur, otur. 1959-cu il aprelin 4-də Sovet İttifaqından aya bizim kosmik raketimiz göndərilmişdi. Bu raket 65.200 kilometr məsafədən ayın bizə görünməyən tərəfinin foto şəklini birinci dəfə olaraq çəkmiş. Ayın öbür üzündəki ən əhəmiyyətli obyektlər belə adlandırmışlar. Böyük krater dənizi, Moskva dənizidir. Onun cənub hissəsindəki körfəz, astronavtlar körfəzidir. Kifayətdir. Zərifə, ardını sən danış. Cənubdakı krater Tsiolkovski krateri, qərb hissədəkilər isə Lomonosov və Jolyekuri kraterləri adlandırılmış. Dağ silsiləsi, Sovet silsiləsidir. Cənub şərqdəki dəniz Arzu dənizidir. Çox gözəl. Hər ikinizə 5 yazıram. Görünür, siz bir neçə dəfə ayda olmuşsunuz. Yox, biz bir dəfə də ayda olmamışıq. Düzdür. Elə isə, biz məhz sizin üçün aya inərik. Sizinlə birlikdə növbətçi də gedəcək. Vaqif, dəbilqələri hazırla. Ah, lap yaxşı. İndi isə gedin, amma ehtiyatlı olun.
Ama ne şekiller çıkacak? Ha, uşalar, bu Wimple'i, Ay'a Sovet İttifakı'nın kosmik raketi 1959. yılda getirmiştir. Olur bakın. Sentyabr 1959. yıl. Uşaklar, seferimize devam ederek. Dayan, dayan. Sen bu halatı hardan götürmüşsün? Bu halat bizimdir, Eynullah Mel. Böyle halatı muzeyden götürüp giymek, ahı bu ne demektir? Eynullah Mel, bu halat bizimdir. Belli, bu bizim halattır. Hiç utanmırsınız, yalan danışırsınız. Eynullah Mel, biz doğru deyirik. Ahı bu bizim halattır. Bunu bize meşhur sihirbaz İyokio verip. Ben özüm de evvelce inanmırdım ki bu halat sihirlidir, ama sonra... Sihirli halat? İndi başa çıktım. Yer küresi, yer küresi. Danışan 1832 numaralı kosmik rakettir. Uşaklardan ikisi hastalanıp, biz geriye kayıtmaya mecburuk. Eynullah Məlim, lazım değil. Biz sağlamı. Sizin yanınıza da bu halatta gelmişik. Bu halatta? Ona göre de biz halatı kızıl balıklı yüzüne giymiştik. İcazı verin. Eğer indi ben desem, Kintamani, kintamani, işbara! Amaravati, amaravati, çandrika! Hani Zarife, hani kitaplar, hamısı mahvoldu! Reşit! Uşaklar! Reşit! Reşit kardeşim! Reşit! Sana ne oldu Reşit? Ne danışırsan, kitap nedir? Bütün derslere ait. Ne kitap çırmıştık, hamısını tapmıştık, hamısını! Ben Zarife anı! Neyse seninle kayıtmayayım. Geleceği de kaldı. Taksir mende değil, halatın sihirli olduğunu göstermek için aynıma giyen kimi... Bu ne işti? Bestir sızıldadın, han ne oldu? Cehennem olsun han, hayf kitaplardan. Başa düşürsünüz, kitaplara hayfslanıram. Ahı han hardadır? Siz onu tapabildiniz ya, yok. Han geleceği de şişe kapak altında oturur. Diri? Yok, diri niye? Avtomat kukla. Avtomat kukla? Elbette, özü de muzeyde, tarihe ait ders vesaiti kimi. Yerin yaxşı düzeldin. Dayanın, az kalmıştı unudum. Geleceği de çoklu şekiller çekmişim. Çap edip gösteririm. Eleleri var ki, la peyran kalacaksınız. Onlar aparattadır. He, hele onu boşalmamışam. Biz size göre çok korkurduk.
Axı yekə baba demişdi. Yox canım, bir hadisə baş vermədi. Çox maraqlı keçdi. Rəşid, niyə burada heç bir şəkil görmürsən? Yerin neynədi? Şəkilləri işığa verdin, hamısını körladın. Axı burada heç bir şəkil yoxdur. Kim bilərdi ki belə şuursuzmuş? Şuursuz aparatındır. Çəkirsən, çəkirsən, amma arada bir şey yoxdur. Oğulla nə danışırsan? Yaz onu foto dörməyinə. Rəşid, gəl keyfini pozma. Düzdür, hayf o şəkillərdən. Amma sən əsas məsələni bilmirsən. Xan özünü gələcəyə sala bilməyib. O ancaq keçmişə qayıda bilər. Onun yeri elə oradır. Xan! Yenər dostlarıma salam! Pəkə, keyfin necədir? Uşağa inanmayın, hilə gəlir! Əşimə xan deyirəm, bıraxın məni! Bıraxın! Bıraxın məni! Vay, vay belim, ay! Möhsün dayı, sizsiz? Bəs xan hanı? İndi bizim zamanədə xan haradaydı? Axı xan buradaydı. İki qutu barıt da gətirmişdi. O qutular haradadır? Oradadır. Gedək onlara baxaq. Gidin, uşaq. Budur kutular. Zərifə? Zərifə! Zərifə! Yok ki o baba, bəs o birisi kutuda nə var? Ha, bu saat bilərik. Bəs gizli yol? Xalq isyan edəndə xan bu gizli yolla qaçırmış. İndi mən də bu qapının sirrini bilmişəm, baxın! Ada, sən nə elədin? Uşağın bağırı çatladı ki! Yok ki o baba, bəs rəqətlər, qoşmasın uçma, bəs bunlar necə düzəlmişdir? Bax belə! İndi gördünüz ki, İyokio babanın söz verdiyi sehirli fokus hamam bu idi. Bunda siz de iştirak ettiniz. Ah siz dediniz ki, Rəşidin Zərifə gələcək uçsalar, başlarına büyük fəlakət gələr. Yadından çıxmayıb, istəyirdim biləm aranızda ən ürəkli və qoçaq kimdir. İndi bildim ki, vətəninizi dünyada hər şeydən artıq sevirsiniz. Belə gözəl uşaqların yaşadığı ölkə nesilsizdir. İyokio baba, bəs o qoca kişi, uşaqlar... Vəzirlər, fənaşlar oradadır. Onları görmək istəyirsiniz, gəlin bura. Tamaşamızı devam ettirek. Başla!